Qurban bayramı günlərində ölkənin 30 fərqli nöqtəsində qurbanlıq qoyunların satış yarmarkası keçiriləcək. Satış yarmarkalarının 19-u paytaxt Bakıda təşkil ediləcək. Yarmarkalar Azərbaycan Respublikası Qıda Təhlükəsizliyi Agentliyinin müəyyən etdiyi nöqtələrdə, kəsim məntəqələrində, yəni Bakı şəhəri üzrə 19 ünvanda və 11 ünvanda regionlar Sumqayıt və Abşeron daxil olmaqla yarmarkalar təşkil edəcəkdir. Əsas məqsəd həm az təminatlı ailələrin qurbanlıqlarını təchiz etməkdən ibarətdir. Eyni zamanda süni qiymət artımının qarşısını almaqdan ibarətdir. Kənddən şəhərə yarmarkasına 20 minə yaxın qurbanlıq qoyun çıxarılması planlaşdırılır. Təşkilatçılığımız ilə təşkil olunan yarmarkalarda qoyunların qiyməti çəki kateqoriyasına görə 160, 170 və 180 manat arasında dəyişəcəkdir. Yarmarkalarda fermerlər tərəfindən birbaşa qoyunlar, iri və xırda boynuzlu heyvanlar satışa çıxarılacaqdır. Eyni zamanda Nazirliyin digər qurumları tərəfindən də heyvanlar satışa çıxarılacaqdır. Qurbanlıq qoyun almaq istəyən vətəndaşlar gözləməmək üçün onlayn növbə də götürə biləcək. Hər il olduğu kimi bilirsiniz ki, bu uzun növbələr, gəlib gözləmələr və insanların daha çox ailələri ilə vaxt keçirməsini nəzərə alaraq və bu uzun növbələrdə dayanmamasını nəzərə alaraq biz onlayn satış, daha doğrusu onlayn növbə sistemini qurmuşuq. Onlayn vasitəsilə alıcılar artıq kənddən şəhərə az saytında qurbanlıq səhifəsinə daxil ola bilərlər. Orada öz şəxsi məlumatlarını daxil etməklə bildiriş alacaqlar, SMS bildiriş və ya e-mail vasitəsilə. Bu bildiriş kodla yaxınlaşacaqlar qeyd olunmuş məntəqələrə və məntəqələrdən qurbanlıqlarını növbə gözləmədən götürə biləcəklər. Qeyd edək ki, Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi bəyan edib ki, bayram günlərində heyvan kəsiminin müvafiq qaydada həyata keçirilməsini təmin etmək üçün Respublika üzrə 44 stasionar və 30 çadır tipli kəsim məntəqəsi fəaliyyət göstərəcək.